Hər kəsə mərhəb arkadaşlarım, Azin TV kanalıma hoş gəldiniz. Yeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyunçumuz Can Yaman'dan yepyeni görüntülər gəldi. Mühteşəm oyunçumuzun çəkildiyi El Turgu dizisindən olan komik görüntülərini sizlər üçün Azin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirimləri açıq tutmayı unutmayın. Hoşça kalın.